Təşəkkür edirəm. Hörmətli xanım sədr, hörmətli cənab baş nazir, hörmətli hökumət üzvləri, hörmətli həmkarlar və hörmətli media nümayəndələri. Azərbaycan Respublikasının Nazirlər Kabinetinin 2025-ci ilin sosial-iqtisadi yekunlarına həsr olunmuş hesabatı ölkəmizin inkişaf strategiyasının ardıcıl və məqsədyönlü şəkildə həyata keçirildiyini bir daha nümayiş etdirir. Hesabatda təqdim olunan faktlar göstərir ki, Prezident İlham Əliyevin rəhbərliyi ilə həyata keçirilən siyasət Azərbaycanın dayanıqlı inkişafını, iqtisadi gücünün möhkəmlənməsini və sosial rifahın yüksəlməsini təmin edir. 2025-ci ilin nəticələri Azərbaycan iqtisadiyyatının qlobal iqtisadi çətinliklərə baxmayaraq sabit inkişaf trayektoriyasını qoruyub saxladığını bir daha nümayiş etdirir. Ümumi daxili məhsulun artımı, qeyri-neft sektorunun genişlənməsi və investisiya mühitinin yaxşılaşması ölkənin iqtisadi dayanıqlılığının əsas göstəricilərindəndir. Xüsusilə qeyri-neft sənayesinin və kənd təsərrüfatının inkişafı iqtisadiyyatın şaxələndirilməsi siyasətinin uğurlu nəticələrini ortaya qoyur. Hesabatda diqqət çəkən əsas məqamlardan biri sosial siyasətin gücləndirilməsi ilə bağlıdır. Əhalinin sosial müdafiəsinin artırılması, əmək haqlarının və pensiyaların yüksəldilməsi, yeni sosial proqramların həyata keçirilməsi və məşğulluq imkanlarının genişləndirilməsi dövlət siyasətinin mərkəzində hər zaman olduğu kimi insan amilinin dayandığını göstərir. Bu istiqamətdə aparılan islahatlar vətəndaş rifahının yüksəldilməsinə öz mühüm töhfəsini verir. 2025-ci ilin hesabatında işğaldan azad edilmiş ərazilərimizdə aparılan bərpa və quruculuq işləri də xüsusi yer tutur. Bu proseslər yalnız Qarabağın və Şərqi Zəngəzurun yenidən dirçəldilməsi deyil, bu həm də ölkənin ümumi iqtisadi inkişafına yeni imkanların yaranması deməkdir. İnfrastruktur layihələrinin fasiləsiz olaraq həyata keçirilməsi, davamlı olaraq yeni yaşayış məntəqələrinin salınması, iqtisadi fəaliyyətin sürətlə bərpası sayəsində həmin ərazilərimiz nəhəng bir inkişaf, bərpa və quruculuq yolu keçməkdədir. Hesabatda enerji siyasəti də mühüm istiqamətlərdən biri kimi təqdim olunur. Azərbaycanın enerji təhlükəsizliyində oynadığı rol getdikcə daha da güclənir. Xüsusilə yaşıl enerji sahəsində həyata keçirilən layihələr ölkəmizin gələcək inkişaf modelində mühüm yer tutur və Azərbaycanın beynəlxalq enerji tərəfdaşlığında mövqeyini daha da möhkəmləndirir. Təqdim edilən hesabatda rəqəmsallaşma, innovasiya və texnoloji inkişaf da hökumətin prioritet istiqamətləri sırasında qeyd olunmuşdur. Dövlət xidmətlərinin elektronlaşdırılması, rəqəmsal iqtisadiyyatın inkişafı və yeni texnologiyaların tətbiqi idarəetmənin səmərəliliyini artırmaqla yanaşı, vətəndaş məmnuniyyətini də durmadan yüksəltməkdədir. 2025-ci ilin hesabatı əslində yalnız görülən işlərin xronikası deyil, həm də Azərbaycanın gələcək inkişaf yolunun aydın xəritəsidir. Bu hesabat dövlət idarəçiliyinin effektivliyinin, həyata keçirilən islahatların nəticəliliyinin, ölkəmizin strateji inkişaf istiqamətlərinin və bütün bölgələrimizin dirçəlişinin aydın güzgüsüdür. Və mən yeri gəlmişkən təmsilçisi olduğum Zərdab, Kürdəmir və Ucar rayonları ilə bağlı təkliflərimizə, müraciətlərimizə həssasla yanaşdıqlarına və önümüzdəki illərdə həyata keçiriləcək layihələrdə həmin məsələlərin bir hissəsini nəzərə aldıqlarına görə hökumətimizə, əlaqədar təşkilatlarına təşəkkür etmək istəyirəm. Və əminik ki, hələlik həllini gözləyən digər məsələlərimiz də yaxın vaxtlarda öz müsbət həllini tapacaqdır. Və qətiyyətlə deməliyik ki, həyata keçirilən məqsədyönlü siyasət nəticəsində Azərbaycan bundan sonra da regionun güclü və sürətlə inkişaf edən dövlətlərindən biri kimi mövqeyini daha da möhkəmləndirəcəkdir. Mən bu əhəmiyyətli hesabatı dəstəkləyirəm, ona səs verəcəyimi bildirirəm. Eyni zamanda qarşıdan gələn əziz bayramlarımız, Novruz və Ramazan münasibəti ilə hər birinizi təbrik edir. Müzəffər Prezident İlham Əliyevin rəhbərliyi ilə getdiyimiz zəfər yolunda ölkəmizə, xalqımıza daim uğur, əminamanlıq, sabitlik, firavanlıq arzulayıram. Diqqətinizə görə təşəkkür edirəm.